İnsanlardan bəziləri var ki, günah edərsə insanlardan utanır. Sigaret çəkir, atasını görəndə gizlədir. Günah eləyir, gizlində eləyir. Qadına baxır, gizlin baxır. Siz şeylər eləyir, gizlində eləyir, amma Allahdan utanmır. Və günahı gizlində eləyib. Elə zənn eləyənlər ki, Allah onları görmür, Allahın görməyi inkar eləmiş olurlar. Çünki insandan utanır, Allahdan utanmır. Onu yaradandan utanmır. Sənin gördüyün insan sənə cəza verməyəcək. Sənin günahı daşımayacaq ondan utanırsan, Allahdan utan. Günahla eləmə günə. Allah s.ə.q. buyurur ki, ələm yələm deyən Allaha yara. Bilmirmi ki, deyir, Allah onu görür. Allah görür. Ömər radiyallahu anhu xəlifə olduğu zamanda Mədinəni şəhəri gəzməyə çıxır. Bütün əlinin altında olanları idarə eləyir. Gecə vaxtı çıxır gəzməyə. Bir evin qarşısından keçəndə görür ki, qadın öz qızına deyir ki, qızı südə su qatqına, çoxal, haram. Ticaret eləyəcək ilə haram işlədir, siz çox olsun malı. Süd çox olsun, satsın, pul burə çox gəlsin. Eləcə də bizim bugünkü günümüzdə hansısa pis malı, yaxşı malı qaçdırır, yaxud nəsə eləyir, haram qazanır. Və imanlı qız, salih qız anasına deyir ki, möminlərin xəlifəsi olan, əmri olan Ömər, Allah ondan razı olsun, südə suyu qatmağı qadağan eləyir, qatma. Anası deyir ki, Ömərin indi nə xəbəri var ki? Ömər indi yatıb, gecədir. Onun heç nədən xəbəri yoxdur. Amma subhanallah, gör indi bu salih qız nə deyir? Deyir, əgər Ömər yatıbsa, Ömər görmürsə, aləmlərin Rəbbi onu Allah görmür, Allah ki, yatmaz. Heyyül qayyumdur, diri olandır. Lə təxuduhu sinətun və lənum. Onun nə mürgü tutmaz, nə də yuxu. Allah spontala görür deyir. Sən Allah, salih qadına bax. Qadınlar ibrət götürsünlər. Salihlərin, sahabə qadınların həyatını oxusunlar. Harama girməsinlər. Evdə olarsa insanlar görmür deyə haramla eləməsinlər. Çəkinsinlər haramlardan. Günahlardan çəkinsinlər. Və bütün insanlar hər ömürlərinin axırına çən günah etsələr belə tövbə edərləsə Allah s.ə.q. bağışlayar onları. Allah s.ə.q. bağışlayandır, rəhimdardır. Peyğəmbər s.ə.v. deyir ki, Allah onun qulu günah edib tövbə edəndə sevinər. Subhanallah, aciz qul. Sənin tövbə Allah s.ə.q. sevinir. Gör, Rəbbimiz necə böyükdür, rəhimdardır, gözəldir. Məni və sizin kimi aciz qulların tövbəsinə Allah sevinir. Çünki Allah öz qullarına zülm eləmək istəmir. Amma insanlar özləri özlərinə zülm eləyirlər. Əgər insan həqiqi qəddən, siz qəddən tövbə edərsə, Allah spontala tövbəsini qabul eləyər. Tövbəni şərtləri ilə yerinə yetirərsə, Allah spontala tövbələri qabul eləyər. Günahları bağışlayar. Allah spontala bizləri cənnətlilərdən eləsin. Günahlarımızı bağışlasın. Onun haram etdiklərindən uzaq durmamıza kömək olsun. Dualarımızı qabul etsin. Haram yeyib, içib duası qabul olmayanlardan eləməsin. Qadınlarımızın başı hicablı və dini şəriət üzərində geyimli olanlardan eləsin. Gizlində və aşkarda Allahdan qorxanlardan eləsin. Heç bir günah törətməyənlərdən eləsin. Qiyamət günü Allahın üzünə baxanlardan eləsin. Rəbbini görənlərdən eləsin.